əvvəlindən avqustun 15-inə kimi mən deyərdim Abşeronda 3 gündən 4 gündən bir üzüm bağlarını, meyvə bağlarını sulamaq lazımdır. Çünki Abşeron yarımadasının elə bölgələri var ki, elə kəndləri var ki, orada torpağın səthi yoxdur. Təxminən 20-30-50 sm torpaq səthi var. Altı qaya gəlir, saraq gəlir. Əgər o yerlərdə su verilməsə, demək olar ki, orada məhsuldan söhbət gedə bilməz. Onun üçün tamaşaçılarımız bizim bu verilişə dəqiq baxsınlar. Çünki əgər verilişə dəqiq baxılmasa, yadda saxlamasalar ki, haçan su vermək lazımdır, haçan dərman vermək lazımdır, onlar bu işdən müsbət nəticə əldə edə bilməzlər. Oyuncum xəstəliyinə Respublikamızın üzümçülük rayonlarının hamısında rast gəlir. Yarpaqlarda örtük adətən üst tərəfdə əmələ gəlir. İlk vaxtlarda xırda xallar şəklində olan bu ləkələr sonralar bir-biri ilə birləşərək daha iri ləkələr əmələ gətirir ki, bunlar da bütün yarpağı əhatə edə bilir. Oyuncum xəstəliyinə tutulan yarpaqlar üst tərəfə bükülür və quruyur. Xəstəliyə tutulan gönçə və çiçəklər də quruyaraq dökülür, yaşıl zoğlar isə böyüməkdən qalır. Qəhvəyi rəng alır, quruyur. Oyuncum xəstəliyi yetişməkdə olan gilələr üçün daha təhlükəlidir. Xəstəliyə tutulan gilələrin qabığı çatlayır və həmin çatlardan içəriyə daxil olan göbələklər əlverişli şəraitdə kütləvi sürətdə çoxalaraq onun kiflənməsinə və çürməsinə səbəb olur. Oyuncum xəstəliyinin yazda yarpaqlar açılmağa başlayandan sonra inkişaf etməsinə baxmayaraq, o çiçəkləmədən sonra nəzərə çarpır. Üzüm kimi üzüm tənglərinə də mütləq dərman preparatı vurmaq lazımdır. Oydum xəstəliyi tutmuşdu, indi tamaşaçılar da görəcək alt hissədə. Tez biz bura dərman preparatlarından istifadə elədik. Əvvəlcə bardo paraşoku, sonra isə su kükürdüyü topaz. 3-4 dəfə dərmanları dəyişməklə biz müsbət nəticə əldə etdik. İndi hal-hazırda yarpaqlarımız təmiz və inkişaf eləyir, böyüyür, gedir. Onun üçün mən tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm ki, dərman preparatlarından düzgün istifadə etsinlər. Hal-hazırda demək olar ki, üzümün yetişmə ərəfəsi gedir. Mən bugün öz sahəmdə bəzi salxımlarda, bəzi yarpaqlarda şirə gördüm. O həmən o şirə xəstəliyindən, ona mumojum xəstəliyi deyirlər. Demək, ondan nar ağacına da düşür. Yarpaqların üstündə şirələr əmələ gəlir. Sonra o şirələr toz nəticəsində qaralır. Demək olar ki, xəstəlik basır, üzüm yararsız vəziyyətə düşür. İndi tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyəcəyim ki, hansı dərmandan istifadə eləmək lazımdır ki, o şirə xəstəliyinin qarşısı alınsın. İstər meyvə bağında, istər üzüm bağında, üzüm yetişənə yaxın mütləq şirəyə qarşı 10 litr suya 25 qram avantajdan istifadə eləmək lazımdır və bir xörək qaşığı təxminən 20 qramda kuprosin deyilən dərman preparatı var. Biri paraşokdur, biri sudur. Mütləq onlar vurulmalıdır. 25 qram avantaj, 20 qram kuprosin vurulmalıdır. İstər nar ağacına, istər üzüm bağına bu şirə xəstəliyinin qarşısını alacaq. Üzüm bitkisi çox illik bitkidir. Uzun müddət insanlara xidmət etmək qabiliyyətinə malikdir. Bu baxımdan yeni üzümlük salınması məsələsində bütün şərtlər hərtərəfli əsaslandırılmalıdır. Tənəyin bitdiyi mühit şəraiti onu həm böyüməsini, həm də keyfiyyətli məhsul verməsini təmin etməlidir. Yeni üzümlük salınarkən buraxılan səhvlərin düzəldilməsi sonralar da mümkün olur. Üzüm bitkisi müxtəlif torpaq şəraitinə asanlıqla uyğunlaşır.
müxtəlif torpaq tiplərinə uyğunlaşmasının qeyri-adiliyi onun yüksək həyat qabiliyyətinin olması haqqında təsəvvür yaradır. Çətin uyğunlaşdığı və uyğunlaşmadığı duzlu və otaqlıq torpaqların meliorativ tədbirlərlə əkinə yararlı vəziyyətə salmaq mümkündür. Adam var, bilmir, üzümü haçan əkərlər, haçan çıxartarlar, bağı necə salarlar. Təxminən noyabr ayının birindən kim bağ salmaq istəsə, fəaliyyətə başlaya bilər, yeri şumlaya bilər, hamısını hazırlaya bilər. Noyabrın axırı, məsəl üçün, əkinə başlaya bilər. Əgər noyabrın axırı əkinə başlayanda bu tənglərin çubuqları mütləq sarı olmalıdır. Ona yetişmiş çubuq deyirlər. Əgər yetişmiş çubuq noyabr ayının axırı əkilmiş olsa, o demək ki, bir il qabaq düşür. Gələn il, aprelin əvvəli üçün onlar göyərəcək. Demək olar ki, ikinci il bol məhsul əldə olunacaq. Onun üçün bu çilink becərilmə işi elə bir işdir ki, onu gələk hər tərəfli düzgün aparılsın ki, gələcəkdə oradan bol məhsul əldə olunsun və ondan səmərəli istifadə eləsinlər və bağı salıb, məsəl üçün, əkib becərsinlər. Biz bugün verilişimizi Abşeron yarımadasında tinkçiliyin becərilməsi haqqında müəyyən qədər tamaşaçılarımıza məlumat verdik və onlar da sabah öz hazırlıqlarını görsünlər ki, üzüm bağı salanda nə eləmək lazımdır, nədən başlamaq lazımdır ki, gələcəkdə onlar da bağa sahib olsunlar və oradan bol məhsul əldə etsinlər. Hələlik bu qədər. Gələn verilişlərimizdə kənd təsərrüfatının başqa sahələri haqqında biz tamaşaçılarımıza müntəzəm məlumat verəcəyik. Azərbaycanlı üzümçülərin yaratdıqları növlər müxtəlif ərazilərdəki xüsusi şəraitə, təbiət şərtlərinə uyğunlaşdırılıb. Bu növlər müvafiq olaraq müxtəlif keyfiyyətlərinə uyğun, rənginə, keyfiyyətinə, dadına, ətrinə, qabığının qalınlığına, gilələrinin ölçüsünə və salxımlarının formasına görə adlandırılıblar. Hazırda yarımadada həyatyanı bağ sahələrində bu növlərin hər birinə rast gəlmək mümkündür. Bu, ilk növbədə Abşeronun torpaq iqlim şəraiti, həmçinin regionun qızıl torpağındakı kompleks mikroelementlərlə bağlıdır. Şaftalı gülçiçəklər fəsiləsinin gavalı cinsinə aid bitkidir. Vətəni Çindir. Onun yabanı halda yayılan 6 növ var. Adi şaftalı əksər şaftalı sortlarının əmələ gəlməsində iştirak edib. O, dünyanın müxtəlif ölkələrində yayılıb. Qədim romallar meyvəni əvvəlcə İran alması, Malus Persika adlandırıblar. Elə buna görə də bitkinin adı Persika qalıb. Hindistan əfsanələrinə görə şaftalı sehirli meyvədir, uzun ömürlüyün simvolıdır. Şaftalı təsviri ilə hədiyə bağışlamaq isə uzun ömürlü olmağa işarədir. 17 və 18-ci əsrlərdə şaftalı Fransada geniş inkişaf tapıb. Orada tüklü və tüksüz sortları, həmçinin çəyirdəkdən ayrılan və ayrılmayan formaları yetişdirilib. Dünya miqyasında şaftalı bütün qitələrdə becərilir. Adi şaftalı 3-8 metr hündürlükdə ağac, bəzən isə kol tipli ağacdır. Çətiri seyrək, kürə, sallaq, yığcan formalıdır. Tez böyüyən, yüksək zoğ vermə qabiliyyətinə malik, tez məhsula düşən, nisbətən az ömürlü bitkidir. Tumurcuqların oyanması tez baş verir, çətiri formalaşır. Zoğ bərpa etmə qabiliyyəti zəif olduğundan yaşlı ağaclarda cavanlaşdırıcı budama səmərə vermir. Şaftalının 500-dən artıq sortu var. Ölkəmizdə 100-ə qədər sortu yayılıb. Şaftalı isti sevən bitkidir. İstiyə və işığa tələbkardır. Şaxtaya az davamlıdır. Çiçək tumurcuqları nisbi sükunət dövründə 20-22 dərəcə şaxtadan ciddi zədə alır.
Cənub mənşəli sortlar isə şaxtaya daha davamsızdır. Quraqlığa isə davamlıdır. Şaftalı torpağa tələbkardır. Yüngül, qidalı torpaqlarda yaxşı inkişaf edir. Şaftalı ağacı göz calağı ilə artırılır. Yaşıl çiliklərlə artırma və qış calağından da istifadə edilir. Şaftalı bağı üçün sahə nisbətən düzən, külək tutmayan, soyuq hava durğunluğu olmayan yerlərdə seçilməlidir. Seçilən sahə torpağın münbitliyindən asılı olaraq hektara 15-25 ton peyin, 60-90 kg fosfor və kalium verildikdən sonra torpaq 25-30 cm dərinlikdə şumlanır. Əkin payızda, erkən yazda aparılır. Şaftalı meyvələrində şəkərlər, pektin, seliloza, C vitamini, mineral duzlar var. Ləpəsindəki yağdan yeməklərdə qulaq ağrıları zamanı istifadə edilir. Şaftalı meyvələrindən müxtəlif məhsullar kompot, mürəbbə, cem, pabidla, şirə, qax hazırlanır.